Salam, hər vaxtınız xeyir olsun. Bu günləri Bakının bura deyirlər Hövsan, Türkan ərazisidir. İndi bilmirəm ikisindən biridir. Çöllüydü. Əslində bura Türkan belə deyə də karyeri var burada. Türkan ərazisi olar yəqin ki. Dəqiq bilmirəm. Ya çöllüydü gördüyünüz kimi. Çölün üzündəyik. Amma burada Bakının ən qədim abidələrindən Kurgan var burada. Baxın göstərdim sizə. Baxın ən böyük kurgan budur burada. Bu kurgan birinci kərəm bunu 2001-ci ildə Faiq müəllim, Faiq Nəsirov 2001-ci ildə bunu tapıb aşarlayıb bunu və o gündən bu günədir ki bu kurganların üstündə tək bir dənə dör. Bax burada biri var, orada biri var. Ondan sonra obsla biraz balazada 3 dənə kurgan var burada. 2001-ci ildən bu tərəfə 23 ildir ki Faiq müəllim buranın belə deyə də qorunmasından səy göstərir və bir neçə nailiyyətlər şey var ki buranı Mədəniyyət Nazirliyi buranı ərazini setkalayıb ki bura toxunmasınlar. O yanda bak görürsünüz kariyerdir o yan. Baxın bak orada iki bir kariyer var. Türkan kariyeri deyirlər bura. Amma buranı hal-hazırda dövlət tərəfindən bura qorunur. Onu da Faiq müəmmül səyi nəticəsindədir. Və burada baba bu böyük bir kurgandır. Kurgan da bilirsiniz nədir? Qədimi qəbir deməkdir. Yəni içində qəbir var bunun. Qəbir olub bunun. Yəni bu qəbirlər də bunun tarixini bilirsiniz. Bu Tunc dövrünə aid olan qəbirlər. Təsəvvür edirsiniz. Yəni haradasa 4000 il bundan qabaq olan qəbirdir bu. Bax görürsünüz görünüşünü. Düzdür. 2005-ci ildə, 2006-cı ildə İdris Əliyev buranı işləyib, bir balaca işləyib buranı. Buraları bax fikir verirsiniz. Yanları daşı, hasarını görürsünüz. Bax, kurgun hasarı var. Bax, görürsünüz. Dairəvi bir yerdir. Üstü də daşlarlandır. Və bunun ortasında qəbir var. Bu daşların hamısını İdris müəllim açıb. Arxeoloji qazıntılar nəticəsində. Baxın, bax. Düz tən ortasında məzardır. Baxın. Bax, bura məzarın özüdür. Düzdür, deyərsin, bura balacadır, bu boyda məzar alır. O vaxtı insanları büküb qoyulmuşlar qəbirə. Çünki adətləri beləsi olub ki, bastırma adətləri belə olub. Baxın, bax, burada üstünün daşı da görsünüz, hələ düşüb içinə. Amma adətən bunların içində skeletlər olur, yəni insan qoyurlar bura və onun yanına dəyərli əşyaları qoyurlar. Kurqanların içində dəyərli əşyalar olur. Amma bura çoxdan, lap çox qədim zamanlarda bura qarət olunub. Yəni bura şey, qəbirini açıb, skeletləri gətiriblər içindən, ondan sonra şeyləri gətiriblər, dəyərli əşyaları da, Allah bilə neçənci əsrlərdə buralara qarət olunub. Amma ən azından da bu bizim tariximizdir. Tək bu dörd qarət olunan. Bunun kimi, bax, o tərəfdə var. Oradakı da var. Orada biri var. İndi oranı da gelib çəkib göstərəcəm sizə. Üç dənədir. Ən böyüyü budur. Ondan sonraki var. Və burada da həmin buranın qurbangahıdır. Burada qurban kesilmişlər. Bu, ölən adam üçün. Bax, bu hissədən. Bax, burada. Qurbangah deyilmişlər. Bax, burada da indi hal-hazırda gəlmişik buranı təmizləməyə. Baxın, gəlin obusunu göstərdim sizə. Yəni, belə baxanda görürsən ki, bura adi bir çöldür də, çöllü idi. Amma görürsünüz, bax, görün nə qəşək bir dikilidir, baxın. Döyürəmə beləncinə dikiblər və üstünə də bax beləncinə daşlar. Ən böyük budur və bundan sonra da saxlayım bunu. Baxın, bu ikincisidir. Bunlar balaca kurqanlardır. Dolu balazdır.
Görürsünüz qəbrin daşlarına baxın. Bu da balacadır. Və üçüncüsü də buradadır. Bu da üçüncüsüdür. Bu başım dağılmış vəziyyətdədir. Buna balacadılar. Amma o ən böyüyü, bu ikincisi, ən böyüyü isə orada, yekəsi oradadır. Yəni biz bugün bura gəlmişik. Burada sadəcə olan təmizlik işlər görməyə ki, illər çəkdikcəm bu kurqanların içi dolur. Torpağla, zirzibillə, yəni küləy vurur deyə bu kurqanı torpağa doldurur onların içində. Onları təmizləməyə gəlmişik ki, bu bizim tariximizdir. Yəni əsasən də Faiq müəllim, Faiq Nəsirov yəni təşəbbüsü iləndir ki, valla imkan olsa hər ayda, 2 aydan bir, 3 aydan bir adam gəlib burada biraz təmizlik işlər görər. Çünki bura Faiq müəllim bazardığı qədər turistləri getirir, bizim qədimi, yəni belə deyir, inancılarımızla onları. Yəni bu qədimi abidədir də. Yəni bundan da 3000 il bundan qabaq, 4000 il bundan qabağın məzarlarıdır, kurqanlar. Dünyada bu kurqan məşhurdur. Hər bir ölkədə belə kurqanlar var ki, bunlar məşhur abidələr sayılır. Faiq müəllim də bazarda qədər bunları qorumağa çalışır. Amma yəni sağ olsun ki, var olsun ki, bu da işi görüb. Yəni bundan sonra bizə düşür. Faiq müəllim elədiyi, məsələn, bundan sonra biz cavanlar ona dəstək olmalıyıq, qoşulmalıyıq ki, tariximizi yaşada bilək. Burada gəlir, başqalar işləyirlər. İndi onlar nə işləyirlərsə onu göstərəcəm sizə. Burada tək kurqanlardan başqa möhtəşəm bir şeylər var. Bu yollara baxın. Buna atərəbə yolları deyirlər. Mən nə vaxtı bu yolları görmək istəyirdim öz gözümlə. Bundan zirədə də var, burada da var. Yəni bunu hələ aşkar eləyə bilmirlər ki, bu atərəbə izidir və yaxud bir başqa bir izdir. Yəni dünyanın bəzi yerlərində də var bu Faiq müəllim demişkən, bəzi yerlərdə də var, dünyada başqa yerlərdə də var. Hələ bunu aşkar eləyə bilmirlər. Dünya səviyyəsində aşkar eləyə bilmirlər ki, bu nə olan bir şeydir ki, bax bu cürlə, fikir versin, 3 dənə, 3 cürlədir. Bax belə 2 dənə təkər yeri bir də ortada. Amma hələ də bunu aşkar eləyə bilmirlər. Bu yolda gedir, bax düz o kurqanın yanından, oradan dönür o tərəfdən və tək bir dənə budur. Baxın, bax burada da var. Baxın, baba buradan belə gəlir. Bir yolda bax bu cür nə buradan gəlir. Biz indi hal-hazır istəyirik ki, bunların üstü alsınsın. Boşaqlar təmizliklər üçün özümüzdə hamımız əlimizə lapatka alıb təmizliklər üçün ki, qoy təmiz olsun. Gələn turistlərə, gələn qonaqlara görsədik, həm də ki, itib batmasın. Biz bunu hər dəfə təmizləməliyik ki, bu qalsın. Yoxsa üstü qumla dolub qalıb, qumun altına qalacaq görsəmizi. Mənim indi yanımda 2 nəfər var. Mən onlara ustad deyirəm. Bunlar əsl ustadlardır və belə deyirəm, tarixin izi ilə gedən insanlardır. Baxın, bu insanlardır. Biri İdris Əliyev, biri isə Faiq Nəsirov. Nəsibov. Nəsibov. Bağışdın, səhv dedim. Faiq Nəsibov, İdris Əliyev. İdris, mən özünüzə də tutmuşum. Nə bilim, dünən Ramazanı, bugün Türkan çölü. Nə bilim, gəlmişik də. Bazar günüdür, hava istidir, 30 dərəcədən çoxdur, bir 35 olar yaqın ki. Açıq havada işləyirik. Burada Türkanda Abşeronun ən qədim abidələrdən biri Qurqan çölü və daş yollar var. Və gəlmişik onları təmizləməyə, onların bərpa və konservasiya işlərini aparmağa. Bugün yəni təmizlik işlərini aparmağa, abadlı işləri burada aparmağa. Çalafından, zibildən təmizdirir ki, bura turistlər gəlir, Faiq müəllim. Gəlirlər, insanları bura gətirib, bu mədəniyyətimizi göstərmək istəyirik. Mədəniyyətimiz də bu zibildən ibarətdir. Yəni ona görə də bu zibilini təmizləyib, bura turistləri gətirmək üçün şərait yaradırıq. Və yəqin ki, bunu təmizləyəndən sonra yenə də gəlib burada daha çox iş görmək lazım gələcək.
Bu da gələcəyin işidir. Bugün isə xeyli iş görmüşük. Neysə, burada biraz dincəlirik. Sonra isə biraz bugün çəkilsin, yenidən işə başlayıb. Burada işlərimiz davam edəcək. Yediğimiz kebab da budur. Et yoktu. Et bahadı. Kebabmış, çörek kebabı. İdris müəllim gəldi öz zarafatındadır. İdris müəllim bu qurqanlar... İsa demişken, tek çörəklə insan qidalanmır. İnsana əqidə qidası lazımdır, ruh qidası, düşüncə və s. Qurqanlardır, qurqan çölüdür, 4-5 qurqan var. Köhnə, qədim, artrut deyilən izlər var qayada. Yəni ki, ərazi hasarı almayıb Faiq müəllimin hesabına. Buraya nazir də gəlib, mədəniyyət naziri, Xəzər rayon deputatları da gəlib, icra başçısı da gəlib. Yəni, abi, diqqəti var. Amma məsələ onda da ki, ətrafdan bura tökülən selofan, zibil, nə bilim və s. İndi onları biz təmizləyirik ki, buraya işləyən, bilinən kimsə maraqlansa gələndə bu zibilliyi görməsin. Yəni mədəniyyətimizin üstündə zibil toplanır. O da bir mədəniyyətdir. Bu qədim mədəniyyətdir. Bu müasir mədəniyyətimizdir. Biz müasir bu mədəniyyətimizi təmizləyirik. Yəni burada ibtidai mədəniyyəti qoruyub saxlayırıq ki, bunları görsünlər. Qurqanları da, yolları da, abidənin özü də. Yəni ki, bir işdir də, bu da bir işdir. Hələlik burada inşallah. Qulam Hüseyin müəllim də ki, xəstədir sənin kimi. Bu şimdi belə gördüm ki... Ustadlar hələ belə deməlim ki. Xəstədir, bunu durur, Ramaradan bura basa-basa gəlir. Normal insan buralara gəlməz. Bu şəhərdir. Ancaq xəstə adamlar. Yəni bizim kimi xəstələr, kim bu xəstəliyə tutulubsa bizə qoşula bilər. Başdan qoşula bilər. Ona görə də, yəni... Allah sizin canınızı sağ olsun. Siz işinizə baxıb öyrənirik. Ekspedisiyanın şoförü, ekspedisiyanın qara fəhləsi. Zavallar da var. Ekspedisiyanın şoförü, qara fəhləsi. Getirmiş yolunda ki, biraz işin olsun. Şavab kişilə bilmiyorum ama ki var da. Allah razı olsun, Allah sənin şavan deriz. İnşallah Ramanı qalası o turizmi qəbul eləmək üçün lazımı o təhlükəsiz işlərini bitirsin. Və İnşallah. Və mən güman edirəm ki, turist axını çox olacaq. O kəndini həm abadlığı, həm turizm mərkəzi kimi, həm mədəni mərkəz kimi. Həm də Ramanı haqqında deyim daha sənə də. Çox maraqlı bir abidədir, yeni qazıntılarımız. Maraqlı nəticələr əldə etmişik, hələ biz onu demirik. Maraqlı bir məlumatlar həm tarixi üçün, həm mədəniyyəti üçün, həm də ki, Ramanı bir Abşeronun mərkəzində unikal bir kompleksdir. Yəni ki, bu qoruq kimi olmasa da, amma qoruğa layiq olan bir ərazidir. Çünki Ramanada, Abşeronda ilk dəfə qayaüstü təsvirlər aşkar etmişik. Həm Ramanın qalasında, həm ətrafında ibtidai dövrə aid. Yəni ki, Ramanı tək orta əsir bir yaşayış məskəni kimi yox, daha qədim, yəni Tunc dövrünə, orta Tunc dövrünə aid bir yaşayış yeridir, yəni məskunlaşma bir ərazidir. Yəni insanlar orada yaşayır. Və maraqlısı odur ki, Tunc dövründən başlayaraq, mütəmadi olaraq, yəni orta əsrlərdə, erkən orta əsrlərdə son dövrlərə kimi bu yerdə bir məskunlaşma olub. Ona görə də o yerləri mütəmadi tədqiqat işləri aparılsa, yəqin ki, biz yeni neyisi tapırıq. Tərifləyim özüm ki, mənim əlim hara deyirsə neyisi çıxır. Qoy tərifləyim özüm. Bax, Suraxanı ateşkarını mən qazmışam, üzə çıxarmışam və yeni şeylər çıxıb orada. Ya qaq, Ədil İskəndərovdum özüm tərifləyəm orada. Qala qoruğunu Fikrət Abdullayevlə bir məsləhətçi kimi mən eləmişəm. Türkan. Qoşa qapısında hamamı mən qazmışam. Balıxanada köhnə hamamı 14-cü əsrin onu mən qazıntı aparmışam. Yəni ki, sağ olsun Bakı abadlıq yəni, rəhbəri İyyat müəllim. Onun köməyi ilə, onun tövsiyəsi ilə. Sonra bu Türkan yaşayış yerini, bamurunu mən qazmışam.
araştırmasında Faik Meylin İslam, Abbas İslamov. Abbas İslamov burada iştirak edeyim. Yani Mehmetli Yanardağ'da da benim zahmetim var ve en ahayet Xınalıq kimi sıfır yerde kabil olmayan yerde. Onu da mer eləmişəm. Mən de özümü tərifləyirəm. Çok özür ikisini de ben deyim de. Ölən vaxtımdır, kocalıqdır, bu vaxtı kimi eləmişəm. Çünkü kariyere düşüncesi olmamışam. Bundan sonra kariyerim olmayacak. Yani tərifliyim de özümü de. Hələ tübəndini demədin, kələzağı demədin. Kələzağı da bir yerde biz orada da yeni təsvirlər, yeni yaşayış yerleri. Yeni təsvirlər, hansı ki unikal təsvirlərdir, unikal bir kompleksdir, həm qoruq kimi o istifadə olunurlar, həm bir təbii relief. Qoşaq ışlaqdır, bunlarda abidələr var, yəni ki burada bir yani neçə idrəs, İdris'in əli dəymədiyi yer yoxdur və harada əli dəyib oradan bir tarix çıxır. Kariyerist kaç Bazırbacanski? Kariyerist kariyer. Kariyerist da kariyer yani ben o düşünceyle yaşasaydım ki tərifləyəmizim. Ben bundan sonra özümü tərifləyəcəm çünkü ben bu saat ne vəzifəyə, ne bir... Daha yeni ismi mənə Əbifəz Qarayev nə qramatı verib mənə baxdıcam. Yani millet yolunda, abidə yolunda biz çok çalışmışıq. Tərifləyə gözümüzü bundan sonra mənə hiç ne lazım deyim. Mənə lazımdır ki bunlar qorunsun, saxlanılsın. Halk bilir her şeyi İdris, halk bilir. Ama göre... önem vaxtımdır, reklam edilemezim ben. Hiç vaxt özünü reklam edilemezim. Reklam, sana reklam lazım değil. Reklamın senden kabak gelir. Kuram Hüseyin'e uğurlar, o... odur, sonra zat aileleridir. Vahit şükür, bunlar kastediler de bu medeniyete, tarihimize aşık olan adamlardır. Bunlara uğurlar, zamanlara kömür. Ümumiyyətlə bu cavanlara ne deyərdiniz? Cavanlara ne deyərdiniz? Ne tövsiyələr deyərdiniz? Şey? O Qazaq kinosu yadımdan çıxır. Rus deyir ki, yani atamın adı nədir? Bir filan kes. Qazaq sayır onun için atasını, babasının adını. Rus pərt olur deyir ki, mən sizə heç bilmirəm mən kimin oğluyam. Mən babamı tanımıram. Özünü tanımaq üçün, özünü qürurlu saymaq üçün hər bir nətin nümayəndəsi birinci öz neslini və öz tarixini keçmişini bilməlidir. Tarixi abidə mənəvi qidadır, mənəvi silahdır. O güc verir hər bir xalqa. Hər bir xalqın deməli möhkəm durmasında, başını itirməsin deyəndə mənim köküm var, mən göydən düşməmişəm. Mənim minillik tarixim var. Azıqdan başlayır, gəlib çıxır nə bilim son dövrə kimi. O esas oldu icabı diyor. Ama gençlere o lazımdı ki onlar bu düşünceyle yaşasınlar. Heç kesin yerine heç kes tarih aktarmayacak. Yani özlem aralansın. Bir alimler de öz boyuna. Sonra ne diyeyim? Ermeniler olmadığı tarihi özüne yaradırlar. Bizim böyle zengin tarihimiz var. Onu bilmeliyiz. Onu tanımalıyız. Hele öz tarihimizi açığı biz axıra kadar dərk edib tanımamışız. Ona göre de... da korunmasını təmin eləmək lazım. Abidəni qazımaq, sökmək, işləmək lazımdır. Burada abidə varsa bunu toxunmayın. Qalsın da bizdən sonra bəlkə daha yaxşı professional gəlib bunu tədqiq edəcək, yeni kəşflər edəcək. Bizdən də artıq nəticəyə gələcək. Yəni tarixin araşdırılması üçün. Yəni qorumaq məsələsi, bu problemli məsələdir. Abidələrin bir şey var ki, abidələri tanımırlar. O abidələri tanısalar, ondan sonra onları sevəcəklər. Sevmek için gerek o abidəni düzü de tam tanıyasan, biləndə ki ne zengin tarihimiz var, ne maraqlı tarihimiz var, onu mütləq sevəcəklər. Ona göre ki, buradaki olan o abidələri, xaricdəki olan abidələrlə müqayisə edirsən, görürsən ki, ne kadar bizim zengin tarihimiz var. Təəssüflər olsun ki, onu tam dərk eləyib tanıya bilməmişik. Bura İtaliyadan gəlib, bu ərazidə Hind səfiri olur vaxtıykən. Ne bileyim, Holland, Nidirland səfiri olub, Babide'de qazıntı iştirak edib, BP şirketinin menedjeri kalori üzrə gəlib burada qazıntı iştirak edib, özəliyle bu araba yollarını təmizləyib, şotkalayıb. Burada kimler olmayıb? İtaliyadan son vaxtı neçə nəfər getirmişsən bura? Kanada'dan iş yoldaşım gəlmişdi, gətirib bura göstərmişəm, səhərsi gün getmişəm işe. Görmüş de yoktu. Zeng eləmişim hardasan, deyir təzdən gəlmişim bura. Yani işe gitmeyip sabahsı gündə gəlib buralara, bu daş yollara ve bu kurganlara təzdən şəkilini çəkir, onlara baxır vs. Yani bura bir dəfə gələn adam o bir dəfə ilə kifayətlənmir.
maraq göstərir, təzdən gəlir. Yəni ona görə də o abidələrimizi tanıyıb sevdirmək lazımdır. Ona görə də bu bir təbliğat işidir. Həm də çəkirik, göstəririk. Bir təbliğatdır. İnşallah buraları təmizləyib daha çox turistləri bura cəlb eləyəcəyik, bura dəvət eləyəcəyik. Gəlsinlər, baxsınlar, tanısınlar. Məsələ ondadır ki, biz nə mədəniyyət nazirinin işçisiyik, nə də ki, dövlət işçisiyik. Nə turizm agentliyik. Bugün mənim yox, uşaqlarım bazar günüdür. Yəni işləməyən günüdür. Biz gəlmişik bura ki, yəni bugün də burada bir iş görək. Çoxdan fikrimiz vardı, bu işi görək. İndi başlamışıq, arada hərdən bir bazar günləri gələcək, bunu abad edəcək ki, heç olmaz belə təmiz qalsın bura. İnşallah. Könüllü olaraq. Kim istəyirsə gəlib qoşula bilər də bizə. İnşallah gələn dəfə təşkil eləyəndə daha geniş tərkibdə təşkil eləyərik. İndi bu birinci reportajdır. Göstərərsən, kim maraqlanar, sənə xəbər eləyər. Biz də planlaşdıranda bu onları da dəvət eləyərik. İnşallah, inşallah. Bir dənə də obşu belə siyomka ilə gidin ki, ərazini yoxsa elə bilərlər heyətdə. Ya, çəymişəm. Sadın qırağında oturmuşuq. Oraya çəymişəm. Yə, onu düz qoş günə göstərdilər. Bu da Ramazan gəlibdə. Qonaqdır da bu. Qonaqdır. Həmin o kurqanlardan haradasa bir, belə deyə də, 150 metr, 200 metr aralıda burada qədim yaşayış yerdə var. Baxın, burada arxamda görsənir. Bu yaşayış yeri eramızdan əvvəl 3-cü minilliyə aiddir. Yəni, 5 minilli yaşı var. Baxın, qayaların üstündə görürsünüz o zartı yerləri. Əvvəllər zamanında bunlar aşağıda burada indi səliyir burada arxoloji qazıntılar aparıb və burada daha bu yer görürsünüz buradan bu daşdan bu daşdan belə hasarın içindədir burada heyvan qoyun saxlayırlar yəni bir növ tövlə yəni burada biznes yaşayış olub qışlaqda Qışlaq olub da bura, qışda burada olublar, yayda başqa yerə gediblər. Hətta İdris mənim özü də buradaydı, ev oradaydı, indi yanımdaydı. Deyir, hətta bunun yerində bu peyin izlənidir, rast gəlinib, bax burada. Burada peyin izlənidir, rast gəlinib, çünki burada qoyun saxlayırlar. Və sonra burada bələnsdən bir şeylər var, bax görsünüz. Dövrəmə daş düzüblər. Ortasında bir daş. Yəni, bu da hansısa bir inanc olub ki, insanlarda o inancı görə. Siz mənə fayda. Qurqanları dikmək bir günə başa gələn iş deyil. Yəni, bir neçə gün gərək bir haradasa bir oturasan, bir yaşayış yeri kimi bir yer ola. Heyvan saxlayıb. Bunun mənası çox iman ki, ya dini, ya ritual bir yerdir. Ola bilər ki, bunların, belə deyək də, bura qışlaq yerləri, burada heyvanı saxlayıb. Ondan hansısa bir inanclarına görə tanrıya bir sitayiş eləmək üçün belə bir şey ki, bizim heyvanlarımızı qorusun, hansısa bir tanrıya. Ola bilsin ki, bura qurban gəlirlər, hər yerə bir qurban qoyublar. Yəni, heyvanların qorunması üçün belə. Yozması müxtəlif ola bilər. Ola bilər. Ərazisi böyükdür amma. Hə, maraqlısı odur ki, bu pullardan bir neçəsi var. Deyib, orada da var. Arası mən, arası bir 5-6, 3 dənə burada deyib. 4-5 dənə burada da olur. 5 dənə burada. Özləmsi yan-yana, bilir məsələn, buradadır.
biri oradadır, biri o düşmanı. Ve biri bu oradadır. Sonra bu tarafta da var. Biri bak. Bu lak göğün. Burada yanında biri de var. Bir onda da vardı ardısa. Bir onda ne olabilir? Ama çok güman ki ya ortası boştu. Yargın ki kendilerim burada hayvan saklıydı. Burada. Burada da böyle nelerse var. Maraqlı yer. Yani başka yerde rast gelmediğimiz. Yani Abşeron'da böyle yer bir tane burada da. Yani hele ki başka yerde rast gelmiyor. Ya burada da var biri. Bak ben buranın neçinci ilde aşağı edemişsiniz? 2001 ildə ümumiyyətlə bura bu ərazilərə gəlmişdik və maraqlısı budur ki, burada da daş yollar var idi. Ha, burada da yəni, var idi. Bax, bu ərazidə bunun yanında da belə daş yollar keçirdi. Həmin oradakı daş yollar kimi burada da. Oradakı da burada da var idi. Təəssüflər olsun ki, bunları oradakı daş yolun çıxacağı bu istiqamət idi, yoxsa başqa istiqamət? Yox, o başqa idi, o başqa istiqamət idi. Bunlar da paralel olaraq, o yollara paralel olaraq dəniz tərəfə gedirdilər. Ha, gene dəniz tərəfə. Bəlkə də dəniz tərəfə, yəni onların da tamamı düz dənizə gedirdi. Maraqlıdır ki, bu qayaları görürsünüz, özləri belə düzəldiblər, yoxsa üstündən yəni elə belə daş deyil, bunun hamısı hardasa karxanadan, yəni bu karxanalar var idi, burada yerlərini də təyin eləmişdik. Orada bu daşları görüb gətirib burada belə düzmüşdülər. Yəni bu elə belə yerdən tapılan daşlar deyil, o hamısının üzərində işləmə izləri var. Hardasa bu şey yoxdur, bir rəsim zad çıxmadı bunların üzərində. Oralarda o bir-iki daşın üzərində belə cızmalar var idi, yəni təsibədə oxşanmıq, amma da belə ya yazı idi, ya belə xaça oxşayan bir şeylər var idi, qıvınca oxşuyurdu, xaça oxşuyurdu, daşların üzərində cızmalar var idi. İlis mənim dedi ki, bu 3-cü minillik eramızdan əvvəl. Eramızdan, ümumiyyətlə bu buralar eramızdan əvvəl 3-cü, 2-ci minilliklərə aid olan bir yerdir. Ümumiyyətlə bu qurbanlardır, bu yaşayış yeridir, yəni Tunç dövrünə aid bir məkandır. Çox sağ ol Faiq müəllim. Təşəkkür edirəm. Sağ olun.